şükür onsuz da yarımdan insanlar o biz. Biz elə bu yollarda ölüb qalacaq desəm belə olsa. Kanalımıza müraciət edən vətəndaşlar bildirir ki, onlar hemodializ xəstələrdir. Və həftədə 3 dəfə yaşadıqları Qaradağ rayon Ələt qəsəbəsindən ya Bakı şəhərinə, ya da Şirvan və Salyan şəhərlərinə dializə gedirlər. Yolun uzun olması onlara çətinlik törədir. Qeyd edirlər ki, Qobustan rayonunda yerləşən yeni istifadəyə verilmiş xəstəxanada dializ şöbəsi olsa da istifadəyə verilmir. Ələt qəsəbəsindən Şirvan şəhərinə dializə gedirlər. Mən çox xahiş edirəm yuxarı qurum insanlardan ki, bizi bu yollardan çəkindirsinlər. Biz bu gün əziyyət çəkirik. Gündə 70 kilometr, bu başa 70 kilometr, o başa 140 kilometr. Xəstə insan nə qədər dözə bilər? Hər həftədə 3 dəfə mən dializə gəlirəm. Mənim evə gedib çatınca özümdən gedmiş halda gedib çatıram. Mən 3 ay Salyana getdim. Ondan sonra Salyandan qayıtdım, bura gəldim. 5 kilometr fərqi olmağına görə. Vətəndaşlar bu barədə Səhiyyə Nazirliyi, Bakı Şəhər İcra Hakimiyyəti və Qaradağ rayon İcra Hakimiyyətinə müraciət etsələr də nəticəsi yoxdur. Hemodializ xəstəsiyəm 2 ildir. Ələt qəsəbəsində yaşayıram, Qaradağ rayonunda. Bu arxamda gördüyünüz bu xəstəxana 5 ildən sonra istifadəyə prezidentin iştirakı ilə açılışı olub istifadəyə verilən xəstəxanadır. Deməli, burada hemodializ şöbəsi var. Onu istifadəyə versələr də adı istifadəyə verilir, özü istifadəyə verilmir. Biz dəfələrlə şikayət eləmişik Bakı Şəhər İcra Hakimiyyətinə, Qaradağ rayon İcra Hakimiyyətinə, Səhiyyə Nazirliyinə. Şikayət eləmişik ki, bizim yəni bu problemimizi həll eləsinlər. Biz bu xəstəxanadan ən azından, heç olmasa demirəm poliklinika şöbəsi, təcili yardım şöbəsi, ən azından dializ şöbəsi istifadəyə verilsin ki, biz də buradan lazımi şəkildə istifadə edək. Mən həftədə 3 dəfə 2 ildir qalmışam yollarda, Ələt qəsəbəsindən Bakı şəhərinə hemodializə gedirdim. Düz 2 ildir. Artıq ucu bir həftədir Şirvan şəhərinə gedirəm. Yenə də mənim üçün problemdir. Yenə maşın problemi, yol problemi. Mən yarıcan insanam, tək mən yox. Məni kimi Ələt qəsəbəsində, Qobustan qəsəbəsində çox xəstə var. Bax, bir 3-4 qurumun ortasında biz qalmışıq. 3-4 qurum. O onun üstünə atır, bu bunun üstünə atır. Şikayətçilər ölkə başçısı İlham Əliyevə səslənir. Onlar bu şöbənin istifadəyə verilməsini və onların rahat şəkildə dializə getmələrinin təmin olunmasını xahiş edir. Yəni xəstələri üçün aparatlar gətirilib ki, həmin aparatların quraşdırılmasını xahiş edirik ki, yuxarı təşkilatlar bunlar haqqında bölkü götürürlər və Oxta Şirəliyevə və yaxud da ki, başqa səhvətdə olan nümayəndələrin tezliklə bunu açılmasını yardım çoxdurlar. Çox sorun, əvvəlcə də sizə minnətdarımızı bildirir. Sizdən xahiş edirəm, artıq dərəcədə canav prezidentimiz bizim səsimizə səs verir. Mən başqa şey istəmirəm. Ən azından hemodializ şöbəsi istifadəyə versinlər. Bu 75-80 kilometr məsafəni mənim üçün 4-5 kilometr Ələtlə Qobustan arasında məsafə var. Onu gödətsinlər. Çox xahiş edirəm. Cənab prezident, sizdən artıq dərəcədə xahiş edirəm. Bu məsələyə ciddi yanaşılsın və bu xəstəxana tez bir zamanda istifadəyə verilsin. Biz də əhali olaraq bu xəstəxanadan istifadə eləyək.